İran-Fars işgal rejimi Azerbaycan'ı işgal ederek onun bütün varlıklarını talayıp, çalıp, çapıp, aparıp, yeraltı yerüstü mədənlərini söküp ve sökmektedir. Təbiyyətini yok edip ve yok etmektedir. Azerbaycan dilini, kültürünü ve Azerbaycan milletini bir mənada desek, yok etmekte bütün elinden gelen imkanların hamısını istifadə edip ve etmektedir. Çünkü bu milleti didacın salsın, dağılsın, yok eləsin ve Azerbaycan'a sahip çıksın. O yüzden de Urmu Gölü'nün quruması da bu prosesin bir parçasıdır. Urmu Gölü bunlardan müstesna değil. Necə ki, başka təbii kaynaklarımızı sökerek təbiyyatımızı yok edirlər, ormanlarımızı sökürlər, dağlarımızı sökürlər, altından mədənlər çıxarıb ve o zəhərli maddələri yayaraq təbiyyatı verimsiz halda bırakırlar. Sular zəhərlənir vs. Elə bu da o projenin bir parçasıdır. Yani Şah zamanından başlanmış, yani işgaldan başlanmış, işgal döneminden başlanmış ve bugün daha son mərhələlərinə çatmaqdadır. Azerbaycan demək ərazisini bir çöllüyə çevirməkdədir. Urmu Gölünün tamamıyla qurmaqdadır. Bunun için Azerbaycan təşkilatları birlikdə etiraza çağırış veriblər, xiyaban yürüyüşlərinə çağırış veriblər. Biz de tabii ki o təşkilatların biri olarak bu çağırışlarda ve her hangi bir etiraza çağırışı bütün səmimiyyətimizlə dəstəkləyir və bütün soydaşlarımızı, özellikle gənc bozqurtları hərəkətə, xiyabana eyləmə çağırır, etiraza çağırır. Bunu məclisə yazmaqla, Cumhur-i İslamiyyə tələb eləməklə bahalı olunacaq deyil. Çünki o bunu yox edir. Bunu İran yox edir. İran Azərbaycanı yox etməkdədir. Yox edəcəkdir. İran olduqca Azərbaycan yox olmağa məhkumdur, gedəcəkdir. Onun üçün biz ciddi meydana çıxaraq və öz toprağımıza sahib çıxmalıyıq. Onu biz qurtarmalıyıq. Ona hər hansı bir məclis nümayəndəsi, İranın hər hansı bir ajanı, İranın hər hansı bir sözdə prezidenti filanı qurtarmayacaq. Onu sən Azərbaycanı qurtaracaqsan, onu mən Azərbaycanı qurtaracaq. Necə? Fars işgalçısının ağzından vuraraq Azərbaycandan qovub və Azərbaycanın bütün demək idarəçiliyinə əl alaraq onun suyunu da müdiriyyət eləyərik, onun təbiətini də müdiriyyət eləyərik, onun iqtisadını da, hər bir şeyini, dilini də, kültürünü də, hər bir şeyini müdiriyyət biz eləməliyik. Özcə bizə hakim olduğu üçün ki, bugün gölümüzü bugünə salıbdır. Fars işgal rejimi orada olduğu üçün, o sənə də, insan kimi baxmış ki, o bir Azərbaycanlı insan görmüş ki, elə necə ki, o başqa təbii varlıqları yox etməkdədir, səni də özü yox etməkdədir. Bizi yox etməyə demək bu siyasətlər, bu planlar tökülüb. Onun üçün bunu İran işgal rejimindən deyil, bəlkə xeyvanlara tökülüb və milli şuarlarımızla İran Fars işgal rejiminin dəfini Azərbaycandan qovub çıxartmağı, Azərbaycandan vurub çıxartmağı və bütün demək varlığımızı bütün gücümüzle korumağa çalışmalıyıq. O yüzden de birinci attım sədləri sındırmaqdır. Sədləri sındırıp Urmu Gölünü dolduracak. Su kövrəcək Urmu Gölünü. Sonra ikinci demək variantlara bakılmalıdır. Şu, haradan su getirilir. Bizim mövcud olan suyu kövrüblər. Aparıblar səddə. Aparıblar mallalara göl düzəldiblər. Demək işgalçı, fars işgal rejiminə göl düzəldiblər. Biz burada ne edelim gölümüz quruyor. Urmu Gölü quru. Sonra durmuşuq nalə eləyirik ki, filan yerdən pul xərcləmirlər su gətirsinə. Bu suyun qabağın açılmalıdır. Bu suyun qabağı açılmalıdır. O səd sındırılmalıdır. Bunun ayrı bir tövziyyatı yoxdur. Niyə kəsiblər o suyu? Hər hansı bir niyyətlə, hər hansı bir hədəflə, hər hansı bir səbəblə açıblarsa, o sındırılmalıdır və kövrülməlidir. Durub 500 manqudu da atıblar ortalığa. Deyir ki, orada qarpız əkirli, ona görə göl quruyubdur. Min illərdir burada təbiət əkinçilik vardı. Millət elə o forma ilə əkirdi. Nə oldu? Urmu gölü 5 lira qarpız əkməkdən qurudu. Xeyr, səddləri gizlədirlər. 100-dən artıq sədd tikilibdir. Onu danışmırlar.
demək suyun önü kəsilibdir, çevrilib başqa yerlə, onu danışmırlar, gəlir deyirlər ki, əkinciyə deyirlər ki, onu günahlandırırlar. Yine de Azərbaycanlı günahlandırırlar. Fars işgal rejimidir. Onun için çıxıb və Fars işgal rejiminin ağzından vuraraq, topraqlarımızdan qovub, sədləri sındırıb, Urmu gölünü doldurmalıyıq. Urmu gölünü qurtarmalıyıq. Və beləliklə bütün təbiətimizə sahib çıxmalıyıq. Azərbaycan bizimdir. Bizim olacaq. Biz Farslara əsir olmayacaq. Türk ölər, əsir olmaz. Bozqus zindanda qalmaz, Türk ölər, əsir olmaz. Biz qəhrəman Türkləri, Farslara baş əyməri. Türk Türk qalacaq, biz Fars olmayacaq. Bizi Fars eləyə bilməyəcəksiniz, bizim topraqlarımıza sahib ola bilməyəcəksiniz. Bura Azərbaycandır, Azərbaycan qalacaqdır. Və onun üçün biz bütün soydaşlarımızı eyləmə çağırırıq milli şuarlarımızla. Şah, Şeyh, Rəcəbi, Azərbaycan düşməni. Azadlıq, ədalət, milli hükumət, bir millət, bir ölkə, müstəqil dövlət. Müstəqil dövlət olmayana qədər sənin suyun da qurulayacaqdır, dilin də qurulayacaqdır, iqtisadiyyatın da qurulayacaqdır, hər bir şey məhv ediləcəkdir. Bunları qorumaq istəyiriksə bir an ayağa qalxıb, İran faşistkar rejiminin ağzından vurub, Azərbaycandan qovub, öz dövlətimizi quraraq, bütün varlıqlarımızı qoruyub, saxlamalıyıq, sahib çıxmalıyıq. Onun üçün hər kəsi, hər kəsi eyləmə çağırırıq. Və hər kəsi eyləmə çağırırsa, dəstək veririk. Təbii ki, Azərbaycan təşkilatları Tir ayının 25-inə çağırış veriblər. O gün, o saatda, saat 6-da bütün Azərbaycanın hər bir yerində və bunun kənarında da bizim taktikimiz hər yer eyləm yeri, hər zaman eyləm zamanıdır. Hər kəs hər yerdən başladıb, hər zaman başlada bilir.